Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. APA TV-nin efirində yaşıl orta verişini izləyirsiniz. Hər birinizi ilk olaraq təbrik edirəm bu bizim qələbəmiz, zəfərimiz münasibəti ilə, bu böyük qələbə münasibəti ilə ilk olaraq bütün azərbaycanlılarımızı, dünyanın istənilən yerində yaşayan bütün azərbaycanlılarımızı, bütün xalqımızı təbrik edirik APA televiziyasının adından. Və mövzuya keçid alırıq. Bugünkü mövzumuz siyasətdə din, ümumiyyətlə dində siyasətdə din faktoru, ümumiyyətlə belə götürək ki, ermənilərin əsasən də kilsənin təcavüzə bəraiti varmı, yoxmu? Əsasən bu haqda danışacağıq. Maraqlı qonaqlarımız var. Qonaqlarımı sizə təqdim etmək istəyirəm. Belə ki, Professor Kərim Şükürov bizim verilişimizdədir. Salamlayıram, Kərim müəllim, xoş gəlmişsiniz. Və fəlsəfə üzrə fəlsəfə doktoru Mail müəllim Yaqub bizim verilişimizdədir. Hər ikinizi xoş gördük. Bu gözəl günlərdə sizi görməyə şad olduq. Və mən istərdim ilk olaraq sizin təbrikinizi alaq, sizin bu qələbə münasibətilə həm təəssüratlarınızı bölüşün bizim xalqımızla, həm də təbriklərinizi eşidək. Buyurun, müəllim, sizdən başlayaq. Mən doğrudan da çox böyük tarixi hadisədir. Dünyada hər dəfə söylüyorum mən bunu. 15 mindən çox müharibə olub. Bir Azərbaycan tarixində də mən hesablama apardım. İlk dövlətlərimizdən bəri Azərbaycan dövlətləri də 70-dən çox müharibə aparıb. Bu Qarabağ müharibəsi ki, bunun növbəti mərhələsi, ikinci mərhələsi, biz ona vətən müharibəsi də deyirik, ikinci Qarabağ müharibəsi də deyirik. Bu müharibələr tarixində xüsusi yer tutur. Mən hətta belə düşünürəm ki, bu ikinci Qarabağ müharibəsi, vətən müharibəsi bizim müasir tariximizdə yeni bir səhifə açıb. Bu hadisənin bugünü, bunun perspektivi var. Amma mən biraz da diqqəti ona cəlb eləmək istəyirəm. Bu Qarabağ, ikinci Qarabağ müharibəsində Azərbaycanın qələbəsi həm də bizim tarixi keçmişimizə yeni nəzər salmağa imkan verir. Yəni, indiyə qədər ermənilər və Ermənistan, bu ifadəni mən özüm belə işlədirəm, çünki bəzən dövlət olmamışdan bu hadisələr olub. 1956-cı ildə, 1918-ci ilin martında, 1918-20-ci illərdə, sonra çox taley yüklü bir dövrdə SSR-in dağılmasından sonraki dövrdə Azərbaycan xalqına qarşı, Azərbaycan dövlətinə qarşı müharibə apardılar. Müharibə də bilirsiniz, hər bir xalqın tarixi üçün çox çətin bir sınaqdır. Böyük itkilərlə müşayiət olunur. Yəni, bu müharibələr olmasaydı, Azərbaycan necə inkişaf edə bilərdi, haralara gedib çata bilərdi? Bu nöqtəyə nəzərdən də baxanda, bu müharibə tariximizdə biz daha dərindən yeni fikirlərə gələ bilirik. Ona görə də fikrimi yekunlaşdıraraq demək istəyirəm ki, doğrudan da bu hadisələr Azərbaycanın müasir tarixində yeni bir səhifə açır və bu arzu edirik ki, biz bu tarixi perspektivdə də bizim ümidlərimiz, bizim istəklərimiz tamamilə doğrulsun və bu Azərbaycan tarixində, onun inkişafında, xalqımızın o milli dirçəlişində, renesansında, mən bunu xüsusilə vurğulamaq istəyirəm, böyük bir stimul olsun. Bəli, çox gözəl. Müəllim müəllim, siz izləyirdik bu qələbə ərəfəsində, ümumiyyətlə müharibə ərəfəsində sizin o şövqlə, o sevinclə ümumiyyətlə bu qələbə xəbərlərini paylaşmağınız, alınan hər torpaqlar, hər kəndlər, hər rayonlarda sevincinizi sizin duyurdum, hiss edirdim. Ona görə də elə istədik ki, siz bu verilişdə o duyğularınızı paylaşasınız, o hisslərinizi paylaşasınız. Buyurun, eşidək sizi. Çox sağ olun, Oktay müəllim, dəvətə görə. Mən də bütün azərbaycanlıları, bütün hər kəsi ürəkdən təbrik edirəm bu gözəl qələbələr münasibəti ilə. Allah şəhidlərimizə rəhmət eləsin və müzəffər ordumuza can sağlığı versin, güc versin. Bizim başımızı ucaltdılar bir daha. Və müasir tariximizdə böyük bir ehtişam yaratdılar Azərbaycan üçün. Bu, hamımızı sevindirir. Bəzi şeylər insanın içindən gəlir. O sifarişlə deyil. Sevinc də elədir. Vətənin sevincinə sevinmək bu insanın instinktiv qabiliyyətidir. Necə ki, ana, ata öz övladını sevir. Bu sevməyi heç kəs onlara öyrətməyib. Vətəni sevmək də elədir.
vətən bizə həm ata-ana misalıdır, həm övlad misalıdır. Vətən çox unikal bir fəlsəfi varlığıdır. Biz həm onu övladımız kimi sevirik, həm valideynimiz kimi sevirik. Övladımız kimi sevirik ona görə ki, ona xidmət edirik, onu dirçəldirik, onu becərdirik. Valideynimiz kimi sevirik ona görə ki, onun ağuşunda, bətnində dünyayı göz açırıq və ona mənsubuq. Ona görə sevincimin həddi hüdudu yoxdur və bu qələbələr düşünürəm, hələ bundan sonra çox davam edəcək. Çünki biz həqiqətən möhtəşəm xalqıq, bu pafos deyil, bu reallıqdır və biz bu reallığı sübut etdik. Çox gözəl. Və mən istərdim verilişimizin bu yerində qeyd etmək istəyirdim ki, ötən verilişimizdə iki kitabımız var idi. Bizim dəyərli tamaşaçılarımızın artıq məlumatı var. Artıq neçə aydır biz davam edirik. Hər verilişimizdə çalışırıq kitab hədiyyə də bizi izləyənlərə. Və ötən verilişimizdə iki hədiyyəmiz var idi, kitab hədiyyəmiz. Demək, bizim verilişimizi paylaşanlar arasından Rıza Əliyev və Sənubər Qasımova adlı tamaşaçımız o kitabları bizdən hədiyyə olaraq qazandılar. İçəri Şərcümə Məsrinin Axundu İmamı Hacı Surxay Məmmədlinin və Qafqaz Müsəlmanı İdarəsinin Səlahiyyətli Nümayəndəsi Fətva Şöbəsinin məsulu Samid Quliyevin kitabları, hər iki qonaqlarımız yeni çapdan çıxmış kitabları ilə gəlmişdilər verişimizə. O kitabları bizdən qazandılar əziz tamaşaçılarımız və bugün də bizim kitabımız var verişimizdə, hədiyyəmiz var. Mail müəllim özü ilə gətirib və yeni çıxmış, çapdan çıxmış kitabın gətirib hədiyyə olaraq tamaşaçılarımıza Nəsimin Nəfəsi. Bax, belə bir dəyərli bir kitabı bizdə hədiyyə olaraq qazanacaqsınız. Amma şərtimiz budur ki, verilişimizi APA TV-nin səhifəsindən, Facebook səhifəsindən paylaşın, dostlarınız da izləyə bilsinlər, mariflənsinlər. Və qeyd edim ki, verilişimiz canlı olaraq efirdədir. Suallarınızı yaza bilərsiniz dəyərli qonaqlarımıza ünvanlayacaqlar. Və keçid alıram mövzumuzla bağlı sualımıza. Ümumiyyətlə, bu erməni Qirqori kilsəsi barəsində, bunun tarixçəsi barəsində istərdim sizdən eşidək, bir məlumat verərdiniz bizə. Ümumiyyətlə, bu erməni Qriqoryan kilsəsinin özünə məxsus tarixi var. Yəni, bu xristiyanlığın meydana gəlməsi, sonra bunların bir institutlaşması prosesi, sonra Qafqazda xristiyanlığın yayılması bu və erməni Qriqoryan kilsəsinin bir bu ümumiyyətlə bu xristiyanlıq içərisində özünə məxsus yer tutması xətti. Bunlar olduqca mürəkkəb məsələlərdir. Bunlar üçün çoxlu vaxt lazımdır. Amma bir sıra səhifələr var ki, xüsusilə də bizi daha çox maraqlandırır Azərbaycanla bağlı olan məsələlər. Bunların üzərində gərək biz xüsusi olaraq dayanaq. Bu erməni Qriqoryan kilsəsi o yarandığı dövrdən etibarən Alban Həvari kilsəsi, Alban Apostol kilsəsi deyirik biz buna. Daim bundan elə bil ki, rəqabətdə olubdur. Bu. Və bu rəqabət prosesində də çox ciddi maddi, hətta mənəvi zərbə vurmağa çalışıb Alban kilsəsinə. Amma Alban kilsəsi də, biz Alban kilsəsinin tarixi haqqında da müəyyən araşdırmalarımız var, amma mən düşünürəm ki, bu sahədə də çoxlu tədqiqatlara, xüsusilə bu sahədə ixtisaslaşmış gənc tədqiqatçılara çox böyük ehtiyacımız var bizim ki, bunlar daha ətraflı şəkildə nəzərdən keçirilsin, öyrənilsin. Bir neçə səhifəsinə mən bunun diqqəti cəlb eləmək istəyirəm. Bu erməni Qriqoryan kilsəsi bu dini nöqteyi nəzərindən daha çox belə deyə bilərik ki, bu siyasi fəaliyyətlə daha çox məşğul olur. Məsələn, biz tariximizə nəzər salsaq, 7-ci əsrdə Ərəb xilafəti meydana gəlir və bu Ərəb xilafətinin Qafqazda yeni torpaqlar ələ keçirilməsi uğruna mübarizə başlayır və Ərəb xilafəti ilə də Bizans. Məsələn, bilirsiniz ki, Bizans da xristiyanlığın o dövrdə o xüsusilə pravoslav məzhəbinin əsas mərkəzlərindən biri olur və bu Alban kilsəsini ərəblərin düşmən mövqeydə olub Bizans kilsəsi ilə yaxınlaşmasını bəhanə gətirərək Alban kilsəsinə çox ciddi zərbə vurmağa çalışır. Bu məsələlər bizim görkəmli tarixçimiz Ziya Bünyadovun Azərbaycan 7-9-cu əsrlər kitabında çox əhatəli şəkildə verilib. Hətta orada erməni Qriqoryan
kilsəsinin katolikosu İlyanın xəlifə Əbdülməlikə məktubları var. Bunlar ərəb dilindən də tərcümə olunub. O məktublarda katolikos faktik olaraq bir agent rolunu həyata keçirir. Bir dini rəhbər funksiyasını yox, bir agent funksiyasını həyata keçirərək Alban kilsəsinin güya Bizansı müdafiə edərək ərəblərə xilafətə qarşı çıxdığı əsas gətirərək bir xilafət tərəfindən Alban kilsəsinə qarşı bir yürüş təşkil edir. Bax, bu bizim tariximizdə çox mühüm yer tutur. Sonra bir Erməni Qriqoryan kilsəsinin tarixinə biz nəzər salsaq, Erməni Qriqoryan kilsəsinin yeparxiyaları, bunların mərkəzi adətən Qafqazdan kənarda olubdur. Bunların Qafqaza gəlişi, çünki bu Eçmədzindən söhbət düşəndə bu məsələlər həmişə danışılır. Bu 1441-ci ildən bu proses başlayır. Qaraqoyunlar dövründən. Ondan sonra onlar burada müxtəlif torpaqlar və s. alaraq öz o Azərbaycan torpaqlarını ələ keçirmək uğrunda mübarizənin təşkilində və buna qarşı o mübarizənin həyata keçirilməsində bunlar iştirak edirlər. Bu bir uzun bir tarixi prosesdir. Sonrakı dövrdə biz Erməni Qriqoryan kilsəsinin daha çox xüsusilə də bu 18-ci əsrdə Rusiya ilə yaxınlaşmaq, Rusiyanın imkanlarından istifadə edərək bu Azərbaycan torpaqlarında erməni dövləti yaratmaq və s. bu sahədə çox ciddi fəaliyyətini görürük. Piotrun dövründə, xüsusilə 2-ci Yekaterinanın dövründə nəhayət o Rusiya imperiyasının Azərbaycan torpaqlarının işğalı prosesində Erməni Qriqoryan kilsəsinin çox fəal rol oynadığını biz şahid oluruq. Mən burada istəyirəm bu icmalımı burada biraz saxlayım ki, biz qarşılıqlı şəkildə bu məsələləri müzakirə edə bilək. Sonra xronoloji cəhətdən həm də mahiyyət etibarilə bu məsələni davam etdirərəm mən. Çox gözəl. Elə verilişimizin əvvəlində də qeyd etdiyi mövzadı olaraq belə bir növ. Ümumiyyətlə, xristiyanlıqda bu təcavüzə, bu kilsənin və yaxud xristiyanlığın özündə təcavüzə, belə deyək ki, necə deyərlər, zülmə, bəraət qazandırma faktarı olubmu? Bu məsələyə izah verərdiniz. Demək, bu çox vacib sualdır. Kərim müəllim çox gözəl qeyd elədi tarixi aspektləri. Bir var tarix, yəni həyata keçən bir şey, fakt. Bir də var onun tekstdə, nəzəri müstəvidə olan hissəsi. Məsələn, çox sadə bir misal çəkeyim. Çox tərbiyəli, əxlaqlı, ədəbərkanlı bir ailə nəzərdə tutaq. Ata övladına gözəl tərbiyə verir nəzəri baxımından. Tekst mükəmməldir, yaxşıdır. Amma övlad gedir, onun tam əksini eləyir. Əyri yola düşür. Ona görə mən burada istəyirəm o tarixi aspektdən, onu Kərim müəllim çox gözəl qeyd elədi, o nəzəri məsələləri bir-birinə ayıraq. Görək, ümumiyyətlə, erməni kilsəsi ki, bugün fakt olaraq, konkret, Ermənistan dövlətinin təcavüzünə bəraət qazandırır. Bunun xristiyanlıqda nəzəri əsasları var, yoxsa onlar xristiyanlığa xəyanət edirlər? Bax, bu sual mənim üçün çox önəmlidir. Məsələnin nəzəri hissəsi. Demək, burada mən qeyd eləmişəm. Birinci məqam nədir? Ümumiyyətlə, prinsip etibarilə düzdür. Biz İslam-Xristiyanlıq qarşı durması kimi qoymuruq məsələni. Ümumiyyətlə, amma biraz bu aspektdən danışmaq istəyirəm. İslamda Xristiyanlığa baxış necədir? İslamın özündə Xristiyanlığa baxış necədir? Çox müsbətdir. Mən iki dənə misal çəkəcəm. Mən bunu ona görə deyirəm ki, görək, ümumiyyətlə, nəzəri baxımdan yenə də deyirəm, İslamda, müsəlmansılıqda xristiyanlığa baxış necədir? Bu birinci məqam. İkinci məqam, xristiyanlığın öz mətnində, özündə təcavüzə bəraət varmı, yoxsa yoxmu? Bunları aydınlaşdırmaq istəyirəm. Birinci misal müqəddəs kitabımızdan. Demək, Ali İmran surəsinin 64-cü ayəsində birinci məqam budur. Görək İslamda baxış necədir xristiyanlığa? Qul ya əhləl kitabi, təaləu ilə kəlimətin, səvaim beynana və beynəkum əllə nəbudə illəllah və lə nuşkə bihi şeyən. De, ey kitab əhli, Peyğəmbərimizə kitabən, Tanrıdan, kitab əhli kimdir?
yəhudilər və xristiyanlar. Bu kitab əhli termini onlara aid. Yəni səmavi dinlərə sitayiş edənlərə kitab əhli deyilir. Müsəlmanlar, xristiyanlar və yəhudilər, yudaistlər. Gəlin elə bir fikir, ideya ətrafında toplaşaq ki, müsəlmanlara əmr edir ki, onlara belədir. Gəlin birləşək elə bir ideya ətrafında ki, o sizinlə bizim aramızda ortaqdır, müştərəkdir. Hansıdır? Allaha ibadət edək, yalnız Allaha ibadət edək və müşrik olmayaq, ona şərik qoşmayaq, qovuşdurmağa çalışır. Bu qovuşdurma, xristianlıqla müsəlmanları qovuşdurmaq məsələsi Böyük Cavidin Şeyx Sanan piyesində də var. Hamımız oxumuşuq, bilirik, müsəlman şeyxi xristian xanımına aşıq olur və ondan müxtəlif şeylər tələb edir. Xanımın ailəsi müsəlman şeyxindən, hansı ki İslama zidd əməllərdir və sonda ondan istəyir ki, müqəddəs Quranı yandırsın. Şeyx də qayıdır, deyir ki, təbii ki, şeyx obrazlı piyesdə, mən o kitabı necə yandırım ki, orada müqəddəs Məryəmin də, İsanın da adı var. Demək, burada qovuşur məsələ. Başqa bir nümunə, bu da çox möhtəşəmdir, Kərim müəllim. Demək, Həzrət Əlinin Nəhsülbəlağəsində 53-cü məktub var. Malik Əşdərə, Misrə hakim göndərəndə ona məktub yazır. Bu məktub ayrıcılığı çap olub. Xüsusilə, xristiyan, livanlı xristiyan, elə təsadüfən xristiyan George Zordaq var, xristiyan alimi. Həzrət Əliyə aid 5 ciddi əsər yazıb. Onlardan birində də İmam Əli və insan hüquqları orada gətirib. Bu məktubu izah edib, geniş izah edib. Orada mən yer gəlmişəm, dəyərli tamaşaçılarımıza tövsiyə edərdim ki, Nəhsülbəlağa əsərini xüsusilə bu 53-cü məktubu oxusunlar. Çox möhtəşəmdir. Ona tövsiyələri var. Misrə hakim gedirsən, Vəşir qəlbəkə rəhmətə lirrəiyyəti vəl məhəbbəti ləhum və lütfi bihim. Ya Malik, gedirsən hakim olmağa, qəlbini insanlara mərhəmət, məhəbbət və lütflə doldur. Və la təkunənnə aləyhim səbuən zariyən təxtənmu əkləhum. Deyir, onlara qarşı yırtıcı heyvan kimi olma ki, fürsət axtarırsan onları, qənimət götürəsən var dövlətin. Fə innəhum sinfan. Mənim məqsədim budur. Çünki o millət, o rəiyyət iki cürdür. İmma əxun ləkə fiddin və imma nəzirun ləkə fil xəlq. Ya səninlə din qardaşlardırlar, ya da yaranışda səninlə ortaqdırlar. Burada daha geniş götürürük o tolerantlığın çərçivəsini. Burada artıq kitab əhli ilə də yox. Ümumiyyətlə insandırsa, ona qarşı mərhəmətli olmalısan. Yəni, İslamın nəzəri baxımından baxışı belədir xristiyanlığa və digər dinlərə. İndi gəlirik məsələnin bu birisi tərəfinə. Bəs xristiyanlıqda məsələ necədir? Görəsən, nəzəri baxımından, tekstdə, mətində, xristiyanlıqda, Bibliyada, müqəddəs kitabda təcavüzə bəraət var yoxsa yox? Mən burada bir 2-3 dəqiqə vaxtınızı üzr istəyirəm, alacağım. Bunu istəyirəm, izah edim. Yoxdur. Qətiyyən yoxdur. Düzdür, müsəlman filosoflarına görə, alimlərinə görə, Bibliyada, müqəddəs kitabda müəyyən təhriflər baş verib. Lakin bu təhriflər o qədər deyil ki, həmin Bibliyada, müqəddəs kitabda təcavüzə, zülmə, bəraət qazanılmasını bizim aid edək. Deyil. Necə? Bunu mən biraz əsaslandırmaq istəyirəm. Baxın, 19-cu əsrin axırlarında böyük bir filosof var, Nietzsche. Hamı tanıyır, kitablar da bizdə var, tərcümə olub. Nietzsche-nin əsas, deməli, tezislərindən biri xristiyanlığı tənqid etməsidir. Xristiyanlığı tənqid edir Nietzsche. Hansı cəhətdən tənqid edir? Deyir ki, xristiyanlıq zəifliyə bəraət qazandırır. Həddindən artıq mərhəmətə bəraət qazandırır. Tam, baxın, təcavüzə yox ha, Nietzsche-nin tənqid etdiyi məsələ də budur əslində. İndi niyə görə Nietzsche tənqid edir? Mən məsələdən o tərəfə getmək istəyirəm, amma fakt, hansı ki Kərim müəllim danışdı. Fakt nə baş verib? Baxın, Nietzsche siyasətin, müasir, modern siyasətin təsvirçilərindən biridir. Modern siyasət, yəni, Nietzsche də bunu deyir,
başqaları da deyir. Kim güclüdürsə, o haqlıdır. Vəssalam. İndi Ramiz Rövşən deyir ki, bu dünya lap yaranandan yıxılır. Elə əvvəldən belə imiş. Modern dövrdə yox. Elə əvvəldən belə imiş. Kim güclüdürsə, o haqlıdır. Siyasətin əsas xüsusiyyəti budur. Mövcud siyasətin. İndi Nietzsche bu siyasətin rəvayət edəni də əsas 19-cu əsrin axırlarında. Deyir, xristiyanlıq buna uyğun deyil. Xristiyanlıqda həddən artıq mərhəmət var. Əxlaq genealogiyası əsərində deyir və digər əsərlərində. Baxın, deyir xristiyanlığa, deyirlər ki, kasıb adam Allahın daha çox mərhəmətinə layiq olacaq. Bunlara baxın, varlanmanı, güclənməni təbliğ etmək əvəzinə kasıblığı, yoxsulluğu təbliğ edirlər. Tənqid edir xristiyanlığı bu cəhətdən. Yəni, xristiyanlığın ən güclü tənqidçisi belə demir ki, xristiyanlıq təcavüzə bəraət qazandırır. Bəlkə xristiyanlıq bu cür din olsaydı, gücə və gücdən doğan təcavüzə bəraət qazandırırsaydı, siz onu tənqid etməzdi. Sözümün xülasəsi budur ki, tarixdə baş verənlə, yəni xristiyan kilisəsinin, erməni kilisəsinin hərəkətləri ilə nəzəri xristiyanlıq arasında xeyli fərq var və bunlar öz dinlərinə xəyanət edirlər. Öz dinlərini təcavüz siyasətinə alət ediblər. İndi burada bir məsələ var, danışaraq bir cümlə. Görürsən, ümumiyyətlə, din siyasətə gəlməməlidir. Xeyr, mən belə düşünmürəm. Əgər siyasət ədalətə xidmət edirsə, din xadimi buna hədiyə bilər, bəraət qazandıra bilər. Niyə də kənarda qalsın ictimai məsələlərdən? Necə ki, bunun nümunələrini biz Azərbaycanın özündə də görürük. Çox mükəmməl şəkildə. Amma əgər sənin mənsub olduğun dövlət bütün hüquqi konvensiyalara əsasən, bütün sənədlərə görə, hamının, dostun da, düşmənin də təsdiq etdiyinə görə təcavüz edibsə və sənin qurduğun qondarma respublikanı, hətta sənin öz Ermənistan dövlətini də bunu təsdiq etmirsə, sənin din xadimi necə buna bəraət qazandıra bilər? Hansı əsasla, hansı dini mətnlə, hansı dini qanunla, hansı peyğəmbərin şəriəti ilə? Və təəssüf ki, həmin erməni kilisəsinin o keşişləri, din xadimləri bu müharibə dövründə əllərində silah insanları, xalqı təcavüzə daha səslədilər, müharibəyə çağırdılar. Bax, bu çox qəribə bir haldır. Müəllim, siz davam edin. Çox maraqlı fikirlərdir bunlar. Amma real həyatda o xristiyanlıqda xüsusilə ən başlıcası da bu İslam ölkələrinə, müsəlman ölkələrinə qarşı bunlar xüsusi qəddarlığı ilə fərqlənir. Məsələn, biz burada xaç yürüşlərini, səlib yürüşlərini xüsusilə deyirik. Yəni, bunun ideoloqları faktik kilsə idi. Kilsə bunun ideoloqu kimi çıxış eləyirdi. Və hətta iş o yerə çatmışdı ki, məsələn, mən bir fakt söylüyüm, bu Ayasofya məbədi ilə bağlı ki, Türkiyə Cümhuriyyətində bu artıq ibadət üçün açıldı. Onda çox maraqlı bir fikirlər səsləndi. Məsələn, hətta Yunanistanda da bunun əleyhinə olanlarla bərabər bunun lehinə olanlar da vardı. Və onlar nəyi əsas gətirirdilər? Deyirdilər ki, bu kilsə o 4-cü xaç yürüşü prosesində bu təmiz dağıdılmışdı. Və belə bir maraqlı fikir ilə sürülürdü ki, əgər bu kilsə Osmanlı dövlətinin əlinə keçməsəydi, bəlkə də o kilsə dağılmışdı. Yəni, o İstanbulun fəthindən sonra onun ki təyinatı dəyişdirilir, artıq İslam məbədi olur və bundan sonra Osmanlı dövləti ona o qədər qayğı ilə yanaşır, həm bir məbəd olaraq, həm də bir memarlıq abidəsi kimi onu qoruyur və bugünə qədər də çatır. İndi Yunanlar deyir ki, əgər o bəlkə də elə xristiyanların əlində olsa bu dağlardır. Yəni bu xristiyanlıqda, xüsusilə mən deyirəm, bu müsəlman dövlətlərinə qarşı belə çox mühüm bir qəddarlıq ideologiyası formalaşıb. İndi qayıdaq biz bu erməni Qriqoryan kilsəsinə. Erməni Qriqoryan kilsəsi isə bu sahədə o xristiyanlığın mən deyərdim ki, ən öndə gələn bir kilsəsi də bilirsiniz. Xristiyan kilsəsi müəyyən dərəcədə pravoslav kilsəsi və digər xristiyan kilsə məzhəblərindən fərqlənir. Onun özünə məxsus fərqləri var. Bunu biz, sırf mən Azərbaycanla bağlı olan hissəni üzərində dayanmaq istəyirəm. Məsələn,
o Rus-İran müharibələri, onlardan əvvəl də bir Rusiya faktik olaraq Azərbaycan xalqlarının ələ keçirilməsi uğrunda mübarizə aparır. Bunun ideoloqu kimi çıxış eləyir Erməni Qriqoryan kilsəsi. Və bundan sonraki dövrdə artıq yeni bir situasiya əmələ gəlir Rusiya imperiyasının tərkibinə daxil olduqdan sonra. İndi burada çox maraqlı bir məsələ var. Bəzən bu bizə Azərbaycan tarixində də buna çox az fikir verilir. Erməni Qriqoryan kilsəsinin 1836-cı ildə əsaslanması hazırlanır. Qafqazda hansı kilsələr var? Cənubi Qafqazda. Gürcü pravoslav kilsəsi var. Çar hökuməti Gürcü pravoslav kilsəsinin statusunu Erməni Qriqoryan kilsəsinin statusundan aşağı salır. Ona eksarxat yaradır. Onun statusunu salır aşağı. Azərbaycana gəldikdə isə, İslam'a gəldikdə isə təsəvvür eləyim. Artıq Gürcü pravoslav kilsəsi, Erməni Qriqoryan kilsəsi, bunların idarə edilməsi əsasnaməsi qəbul edilir. Statusları müəyyən olunur. Amma müsəlmanlara münasibətdə Çar hökuməti çox ciddi şəkildə layihələr hazırlanır, müzakirələr olunur, heç bir Çar hökumətini təmin eləmir. Bu yalnız 1872-ci ilin aprelində qəbul edilir. 1872-ci ilin aprelində artıq Zaqafqaziya, o zamanki terminlən desək, müsəlmanların idarəsi haqqında əsasnamə qəbul edilir. Və bu əsasnamə əsasında o Qafqazda müsəlmanların idarəsi statusu və buna rəhbərlik eləyən dini xadimlər faktik olaraq çar məmurlarına çevrilir. Yəni, bunlara təzyiq göstərmək imkanlarını artırmaq üçün dini rəhbərlər ki, müstəqil olmalıdır, bunlar o dinin kanunlarından irəli gələn məsələləri həyata keçirməlidir. Çar hökuməti bunları faktik olaraq çevirir öz məmurlarına. Bax, bunun vasitəsi ilə bu təkcə biz bunu belə qəbul edirik ki, İslam dininə, müsəlmanlığa bir zərbə vurulur, Azərbaycan müsəlmanların vəziyyəti. Amma bununla bərabər bizə zərbə vurmanla bərabər Erməni Qriqoryan kilsəsində mövqeyini gücləndirir. Məsələn, həmin 1836-cı il əsasnaməsi ilə Alban Apostol Həvari kilsəsi, bilmirəm bu yəqin ki bu aydın olur burada söhbət nədən gedir. Yəni bu ona görə Həvari Apostol kilsəsi adlanır ki, xristianlığı birinci əldən qəbul eləyib. Məsələn, ruslar xristianlığı 988-ci ildə Bizansdan qəbul eləyib. Biz isə xristianlığı Qudsdan qəbul eləmişik. Ona görə də bu Alban xristianlığı bu Həvari kilsəsi hesab olunur. Və bu çevrilir faktik olaraq Erməni Qriqoryan kilsəsinin bir yeparxiyasına. Bununla da nəticədə Alban kilsəsinin tarixən əldə elədiyi maddi, mənəvi sərvətlər hamısı Erməni Qriqoryan kilsəsinə keçir. Və bununla da bizim o tarix boyu yığılmış maddi, mənəvi irsimizə çox ağır zərbə vurur. Məsələn, bizim tarixşünaslığımızın incilərindən hesab olunan Masiyə Kalankatkunun Alban tarix əsəri bizə qədim erməni dilində çatır. Amma halbuki bu orijinal, indi son dövrdə artıq Alban əlifbası oxunması barəsində çox böyük işlər görülüb. Gürcü alimi Zaz Aleksidze və bir də Gibbert familiyalı bir xarici alim. Bunlar 3 ciltlik fundamental bir kitab yazıblar. Deməli, bu Sinay yarımadasında manastırdan tapılan məlumatlar əsasında. Bunlar oxunub. İndi mən o Erməni Qriqoryan kilsəsinin sonraki fəaliyyətinə keçmək istəyirəm. Yəni, bunlar çox güclü, maddi, mənəvi resurs əldə eləyir və işdə o yerə gəlir çatır ki, bunlar artıq Rusiya imperiyası bunu cilovlamaq yoluna keçir. Tarixdə birinci dəfə olaraq Rusiya ilə ermənilər, sonra isə Ermənistan arasında bircə dəfə bir konflikt yaranıb. Bunun tarixini biz nəzərdən keçirdikdə bu bircə dəfə olub. 1903-cü ildə Rusiya imperiyası Erməni Qriqoryan kilsəsinin mülklərinin müsadirə edilməsi haqqında bir fərman verilib, çar fərmanı verilib. Təsəvvür eləyin, onda elə bir vəziyyət əmələ gəlibdir ki, faktik olaraq erməni terrorunu yetişdirən və onu dəstəkləyən Erməni Qriqoryan kilsəsi olub. Erməni Qriqoryan kilsəsi Rusiya imperiyasının xüsusilə də Qafqazdakı o nümayəndələrinə qarşı, məsələn, Canişin baş mülkü rəis Qalitsin. Qalitsin terror nəticəsində elə bir yara alır ki, o bir dəfə öz vəzifəsinə qayıda bilmir. Bu elə bir miqyas alır ki, Çar hökuməti 1905-ci ildə onu aradan qaldırır. İndi mən başqa bir çox maraqlı bir fakt söyləmək istəyirəm. Bu da tarixdə çox az deyilən faktlardan biridir. Erməni Qriqoryan kilsəsi Ermənistan tarixində bircə dəfə ikinci mövqeyə keçib. Bütün hallarda yarandığından həmişə ön cəbhədə olub, öndə olub. Bircə dəfə bu keçib. Bu da nə? 1890-cı ildə Daşnaq partiyası yaranandan sonra faktik olaraq daşnaqlaşma prosesi başlayıb. Bu prosesdə bütün ermənilər lap o
uşaqlardan tutmuş böyüklərə qədər. Hamısı daşnaqlaşıb, erməni Qriqoryan kilsəsi də faktik olaraq keçib daşnaq ideologiyasının təsiri altına. 19-cu əsrin sonunda erməni Qriqoryan kilsəsinin tarixində belə bir unikal bir mənzərə meydana gəlibdir. Və bu erməni Qriqoryan kilsəsi də bu daşnaqlardan ki istifadə edib çar hökumətdə qarşı onun yerlərdəki nümayəndələrinə qarşı terror hərəkatına başlayıb. Məsələn, təsəvvür edin, Bakının qubernatoru Nakaşidze, indiki o Konstitusiya Məhkəməsi binası var. Onun qarşısında bunlar terrorçular tərəfindən həyat məhv edilibdir. Yəni, çar hökumətinin general qubernatoru. Və ermənilərin hədələri elə bir həddə çatıbdır ki, tarixi mənbələrdə göstərilir ki, Nakaşidze deyir, iş prosesində də heç kim yaxın getmirdi. O deyir, ofisinə gələndə indiki terminlən desə, heç kim ona yaxın getmirdi. Artıq bilirdilər ki, bunun taliyi həll oldu. Görün, bu terror nə dərəcədə güclənmiş bir vəziyyətə çatmışdı. Xüsusilə də o Birinci Dünya Müharibəsi dövründə erməni Qriqoryan kilsəsi bu terrorun təşkilində çox böyük rol oynadı. Yəni, bunların o dini iki rəhbərlik kimi, əslinə qalsa din insanlardan nəyi tələb eləyir? Mərhəməti tələb eləyir, qardaşlığı tələb eləyir. Amma erməni Qriqoryan kilsəsinin bir əsas ideologiyası var. Öldür, öldür, öldür. Bunu da biz həm Azərbaycan xalqına qarşı, həm də Türkiyədə həyata keçirdiyi o soyqırımları tarixindən görürük. Bəli, çox təəssüf. 5 dəqiqəmiz qalıb mənim. Çox, Kərim mənim danışır və o faktları deyir. Bir ümumiləşdirmə etmək istəyirəm və bir sual məni çox düşündürür. Erməni Qriqoryan kilsəsinin xüsusilə son 100-150 ildə siz sadaladığınız o faktlar, bunların tam siyasətə dəstək verməsi, siyasətlə qaynayıb qarışması faktı çox düşündürür. Çox düşündürür məni. Nəyə görə? Biz adətən, Kərim müəllim, belə eşidirik adətən ki, din siyasətə qarışmamalıdır. Dövlət dindən ayrıdır. Ayrıdır. Amma baxın bizim qonşularımız, düşmənlərimiz necə həmahəng işləyib kilsə siyasətlə öz mənfur məqsədləri üçün. Niyə? Ona görə ki, onlar bizim o dediyimizin tam əksini eləyiblər də belə çıxır. Yəni, onlar tam dini siyasətlə qatışdırıblar. Və öz məqsədləri üçün istifadə edirlər. Çünki din elə bir mərkəzləşmiş ideoloji məkandır. Onun oxşarı yoxdur. Birbaşa Tanrının sözünü deyir. Və insanların mütləq əksəriyyəti, xüsusilə bizim regionda Allaha inanırlar. Yəni bizim regionda xüsusilə ateist faizi çox aşağıdır. Deməli, siyasət bu mühüm mərkəzdən, ideoloji mərkəzdən öz xeyrinə yüksək səviyyədə istifadə edib də. Bax, sizin o çıxışınızdan mənim aldığım nəticə budur və sual verirəm yenidən. Bu sual ətrafında təbii ki, yenidən danışa bilərik yeni bir verilişdə. Görəsən, bu addım səhvdir, yoxsa düzdür? Yəni, dinin siyasətə alət olması. Ümumiyyətlə, yanlış, düz, ona işim yoxdur. Məncə, din siyasətə qarışmalıdır, kənarda durmamalıdır. Niyə? Çünki, bax, onlar bu faktdan istifadə edib öz mənfur məqsədlərinə çatıblar. Daha geniş auditoriya qazanıblar. Biz də bu faktdan istifadə etməliyik, məncə. Yəni, bizim din xadimimizdə özünü kənar çəkməməlidir siyasətdən. Öz dövlətinin problemlərindən, öz cəmiyyətinin problemlərindən birinci sırada olmalıdır. Gəlməlidir meydana, sözünü deməlidir, fikir bildirməlidir. Müxtəlif məsələlərdə mən açığım deyim ki, xristiyan keşişlərlə bəzən gəlirdilər Avropadan müzakirələrimiz olurdu. Çox mütəaliyyəlidirlər. Və təəssüflər ki, biz bu barədə yetərincə işləməmişik. Mən ümid edirəm, bax bu faktları ki, indi sadaladınız Kərim müəllim, bu yeni bir səhifə açsın bizim bu müasir tariximizdə ki, biz də bu sahədə çalışaq. Bu sahədə təbii ki, bizim çalışmağımız ədalət uğrunda olacaq. Biz heç kimə qarşı
vur, öldür siyaseti etməmişik tarixdə, etməyəcəyik də bundan sonra. Bu 44 günlük müharibə də onu göstərdi. Biz dinc əhaliyə qarşı heç bir təcavüz aktı həyata keçirmədik. Bizim dinimiz var, bizim mədəniyyətimiz var, yüksək, bizim əxlaqımız var və bu ali əxlaqa axıra qədər sadiqik. Mən sözüm odur ki, bizim bu dini mərkəz də bu sahədə daha çox fəaliyyət göstərir. Mən icazənizlə bircə dəqiqə bir məsələ söyləyim. Yəni çox maraqlı fikirlər var. Bunları biz diskussiya eləməyimizə, bir müzakirə eləməyimizə çox böyük ehtiyac var. Amma bir Azərbaycan tarixində bunun hamısını izləyəndə, məsələn bizim müsəlman din xadimləri, bunların cəmiyyətdə rolu, siyasi həyatımızda rolu və s. bunlar da çox önəmli məsələlərdir. Amma indi mən çox maraqlı bir faktı deyim, bununla da fikrimi yekunlaşdırım. Yəni bu da çox az deyilir bu fakt. Nədən ibarətdir. Təsəvvür eləyin, 1919-cu ilin iyununda Azərbaycan Demokratik Xalq Cumhuriyyətinin parlamentinin 48-ci iclasında bir məsələ müzakirə olunur. Erməni Qriqoryan kilsəsinin demək ki, ambarlarında dövlətə qarşı vəsaitlər, vasitələr gizlədir. Və o zaman da Azərbaycan Respublikasının Daxili İşlər Naziri Nəsib bəy Yusuf Bəyli. Bu parlamentdə xüsusi müzakirə olunur. Təsəvvür eləyirsiniz. Bunlar Bakının mərkəzində Azərbaycan dövlətinin əleyhinə kilsəni bir vasitəyə çevirirlər. Yəni bu çox maraqlı faktlardır. Mən ümumiyyətlə həmişə bunun tərəfdarıyam. Yəni onları etibar etmək olmaz. Bunların hamısını biz ümumiləşdirməliyik. Bunların hamısından nəticə çıxar artmalıyıq. Və bizim bir amalımız var. Dövlətimizin, xalqımızın daha da inkişaf eləməsi və dünya birliyində layiqli yer tutması. Mən düşünürəm ki, bunlara mane olan nə varsa, biz bunların hamısını öyrənməliyik və o fəaliyyətimizdə də bunları aradan qaldırmalıyıq. Və bu sahədə də bizim görəcəyimiz çoxlu işlər var. Çox təşəkkür edirəm sizə. Çox dəyərli, maraqlı söhbətlər idi, faktlar idi. Minnətdarım hər ikinizə və beləliklə də verilişimiz bununla da başa çatır. Əziz dəyərli tamaşaçılarımız, bir daha qələbə münasibəti ilə hər birinizi təbrik edirəm və təbii ki, şəhidlərimiz unudulmamalıdır, şəhidlərimizi unutmayacaq. Birinci Qarabağ savaşından milli qəhrəman Allahverdi Bağırovu biz yad edirik buradan. Şəhid Mübariz İbrahimovu yad edirik buradan, Polad Həşimovu yad edirik buradan və son müharibədə şəhid olan Şuşanın azadlığı uğrunda canından keçən şəhid balamız Hüseynov Fərid Etibar oğlunu yad edirik buradan. O şəhidlərimizin ruhları qarşısında baş əyirik. Ruhları şad olsun. Dəyərli tamaşaçılar, APA televiziyasından Yaşıl Orta verişini hər cümə axşamı saat 16:20-də izləməyi unutmayın. Sağlıqla qalın.